Günay İbrahimli'nin bugün hayatının özel adamı kimdi? Mən özümü, birinci özümü çok sevirəm. Mən özümü sevirəm, sonra ətrafımdakı insanlar sevirəm. Mən özümü hamıdan çok sevirəm. Mən özümü sevməsəm sizi sevə bilmərəm. Axı, mən özümü sevməliyəm mən böylece. Özel adamda bugün bir ilki yaşadıq. Hayatının özel insanı. Bugünə kimi övladlarından deyən olmuşdu, valideynlərini deyən olmuşdu, hətta həyatdan köçüb gedən əzizlərini deyən olmuşdu, üzlərini, həyat yoldaşını deyən olmuşdu, üzünü kameraya tutup ona yanında olanda deyə bilmədi, ürək sözünü deyən olmuşdu. Günay İbrahimli bugün bizdə bir ilk eləyir və deyir ki, mənim həyatımın özəl insanı elə mən özümə. Biz də bir ilk eləyək, onda Günay üçün bugün. Aha, neyə? Xahiş edirəm Günay. Bax, elə bil ki, o kameradan özüm nəsə deyirəm. Özün, Günay, Günaya. Çox sevdiyi, onun üçün yaşadığı, onun üçün yəni günlərini, saatlarını, dəqiqələrini, hissini həsr etdiyi Günay, Günaya. Nə demək istəyər? Hər kəsə inat, bu yolu bir çıxmışıq, hər zaman səninləyəm, hər zaman axıra qədər də səninlə olacaq.